təqvanın özünün dərəcələri var. İlk mərhələdə deyir ki, ittəqullah məstətəatum. Deyir, gücü çatan qədər təqvalı ol. Nə qədər bacarırsan? Harda bacarırsan? Bacardığı elə də gücün çatan yerdə. Bu ilkin mərhələsidir. Bu da az deyil. Deyir ki, təqvanın azı da az deyil hədislərdə var. Bacardığın qədər təqvalı ol. Sonra nə deyir? Axırı nədir? İttəqullah haqqə tuqati. Allahla münasibətinizi qoruyun layiq olduğu kimi. Necə ki layiqdir. Elə. Zirvəyə aparır. Təqvalı adam Quran açır, oxuyur. Başa düşür ki, Allah nə demək istəyir? Dərin mənaları başa düşür. Təqva artdıqca Quran sirlərini açır insana. Təqva ilə bağlı bir sıra məsələlərə toxunaq. Vaxtımız azalır, toxunaq və bitirək. Təqva nədir? Qorumaq, kökü qorumaqdır. Təqva qorumaqdır. İlahi təqva, yəni Allah insan münasibətini qorumaq. Bunu dedim keçən dəfələrdə. Allah insan münasibətlərini qorumaq. Onun üstündə əsmək. Hər saniyə, mən Allahla əlaqədə olmalıyam. Saniyə, saniyə bə saniyə. Hər saniyə üstündə əsmək ki, bu münasibət bir an belə qırılmasın, bir saniyə belə. Hədəf budur. Bunun üstündə əsmək. Bu təqvanın ən uca dərəcəsidir. Təqva, yəni Allah səni qoruyur, sən də Allahı qoru. O mənada qoru ki, Allahı bu qoru da, əlindən çıxmasın. O mənada qoru. Allah səndən müğayətdir, sən Allahdan müğayət ol. Təqva budur. Əvvəl başlanır sırf sözünə baxmaq üçün, boynunda olan haqqı üçün, sonradan o qədər sevirsən ki, itirmək istəmirsən sevgini, olur təqvanın uca dərəcəsi. Təqva yəni mən əməldə ilahi sənə sevgimi sübut eləmək istəyirəm. Əməldə sübut eləmək. Əməl meydanında eşqimi təsbit eləmək istəyirəm, sübut eləmək istəyirəm. Təqva yəni Allah, mən səni itirmək istəmirəm. Heç hər şeyin geçsin, deyir, səni itirən nəyi tapıb, İmam Hüseyin ağa deyir. Səni tapan nəyi itirib. Mən səni itirmək istəmirəm. Hər şeyimi verərəm səni əldə saxlamaq üçün, özümdə saxlamaq üçün. İstəmirəm, bax, bu təqvanın ən uca dərəcəsidir. Allah çatdırsın bizi Məhərrəm ayının hörmətinə. İstəmirəm, istəmirəm, ömrümün bir saniyəsi sənsiz keçsin. Təqva budur. Ax, nə qədər ləzzətli həyatdır o insanların həyatı. Ömrümün bir saniyəsi belə istəmirəm, sənsiz keçsin. Allahla münasibət çox dərin münasibətdir. Təqva da bu münasibəti qoruyur deyə təqva dərin bir anlayışdır. Keçən dəfə dedik, iman kifayət deyil. İman yarandı səndə, sonra səninlə Allah arasında münasibət yaranmalıdır. Hər an onunla ünsiyyətdə olmalısan. Çünki sənin bütün istəklərinin cavabı Allahdır. Biz onunla olanda yaşayırıq. İnsan onunla olanda yaşayır. Allah bizim nəfəsimizdir desəm azdır. Mən burada şairliyə eləmirəm abi. Şairlərə qurban olmuş, şairlər inciməsin məndən. Mən şeiri xoşlayıram. Amma mən şeir demirəm də, indi burada söz danışıram. Elə belə demirəm ki, sabah sitat düzətsinlər, Allah nəfəsimizdir məsələn filan kəsdir. Yox, mən reallıqları deyirəm. Nəfəsimizdən önəmlidir, başa düşmürük. Nəfəsimizdir, nəfəs almağımızdır. Hər an ondan enerji almalıyıq. Hər an enerji kəsildisə ruhumuzun bir hissəsi ölür. Hər saniyə. Biz əbədi onunla olmalıyıq. Yaranmışıq ki, həmişə onunla olaq. Onunla olmaq üçün yaranmışıq. Həmişə. Onun üçün bizim tutumumuz olmalıdır. Biz bugün bir gün bu dünyadan köçəcəyik, tutumumuz az olsa bizə deyəcəklər qal cənnətin aşağısında, yuxarı icazən yoxdur. Qal orada. Mən gəlmişəm bu dünyada Allahla əbədi münasibətimin mərhələsini müəyyən edeyim.
Bu təqvayla mümkün olur. Həmişə hansı münasibətdə, münasibətim cənnətin hansı mərtəbəsində qurulacaq Allahla, onu burada müəyyən edirik. Axı biz bir yerə gedəcəyik ki, həmişə Allahla yaşayacaq. Və biz həmişə Allahla ünsiyyətdə olacaq və bizim ən böyük keyfimiz odur. Göz qamaşdıran keyfdir. Mən hər an Allahdan ləzzət alacağım cənnətdə. Hansı mərtəbədə onu bu dünyada göndəriblər, get müəyyən elə, gəl bura. Get orada müəyyən elə. Və dərəcələr çox-çox fərqli deyə cənnətdə. Çox-çox, 100 min illər fasilə var işıq sürəti ilə. İnsanların dərəcələr arasında. Nə müəyyən eləyir bu mərtəbələri? Təqva müəyyən eləyir. İnnə əkrəməkum indəllah ətqakum. Yadda saxlayın. İnnə əkrəməkum indəllah ətqakum. Şeir kimi deyim bu sözü. Sizin Allah yanında ən ucanız, əzizləriniz daha çox təqvası olanlarınızdır. Yəni mərtəbələr təqva ilə müəyyən olunur. Yuxarı başda kimdir, aşağı başda kimdir? Və bu mərtəbə sizin üçün zarafat gəlməsinə, bu əbədi qalacağın yerdir. Allahdan əbədi bəhrələnəcəyin yerdir. Həmişə o müstəvidə artacaq, amma bir xətt üzrə artacaq. Başa düşürsünüz? Artacaq orada ləzzət. Bir xətt üzrə, ikinci mərtəbədə ləzzət, üçüncü mərtəbədə hamısı artır, amma aşağı mərtəbədə, yuxarı mərtəbədə. Bilmiyorum bunu necə izah edə bilərəm. Yəqin ki, aydındır burada oturanlara. Və o mərtəbəni bizə təqva müəyyən edir. Həmişəlik mərtəbəni, daimi mərtəbəni. Dinlə minimum əlaqə yaratmaq olmaz. Din demir, oğru olma, narkoman olma. Üzr istəyirəm bu sözləri açıq ifadə elədiyim üçün də, belədir də. Din bunu demir. Bunu dinsiz də eləmək olur. Dinsiz, narkoman olmayan, oğru olmayan, hətta yalan danışmayan adamlar var. Ona görə bəzi adamlar deyir, din nəyə lazımdır ki? Din demir, yaxşı adam ol, mən yaxşı adamam. Bu demir, bunu elə, mən nə oğurluq eləyirəm, nə ev yıxıram, nə filan gedirəm, yaxşı adamam. Dinə ehtiyac yoxdur. Biz çünki dini belə tanıttırmışıq deyə, elə belə, din nədir, deyir, yaxşı adam ol. Demirəm, din deyir, pis adam ol. Din deyir ki, yaxşı adam ol, xırda məsələdir. Təbii ki, adam gəlir, yaxşı adam olsun, o kiçik məsələdir. Düzdür, o kiçik yaxşı adam olmaq da dinsiz çox çətindir, bunu da qəbul eləmək lazımdır. Ona da elə din daha çox kömək eləyir, o öz yerində. Amma din səni zirvəyə aparmağa gəlib, elə bir məstiyi versin ki, sən nəinki haramayı gözün heç bir ləzzəti görməsin, bir ləzzətin içində qərq olasan, zirvəyə qalxasan.